Salam millet, yeni bir vlogda hoş gördük sizleri. Avstriya'dayım hal-hazırda. Gördüğünüz gibi Viyana vağzalının, mərkəzi vağzalının tam qarşısındayım. Bir de qatarla geldim. Budapeşt'den Viyana çok yaxındır aslında. 2 saat 40 dakika falan yoldur. Onun göre ne vaxta kimse Viyana'ya gələndə, daha doğrusu Budapeşt'e gələndə, həmişə Viyana'ya səfər eləməyi tövsiyə edirəm. Çok yaxındır. Özü görünməli, önemli şəhərlərdən biridir. Viyana 3-cü səfərimdə aslında bu. Yəni bir çox yerlərini gəzmişəm, ama olmadığım bir iki yer var ki, oranı gələcəm bugün ərzində. İzləmədə qalın. Bəli, gəldim, çatdım hal-hazırda Belverde muzeyi olan yeri. Demək ki, əvvəlcə buranın bir tarix haqqına qısa onu deyim ki, bu saray ümumiyyətən gördüyünüz kimi arxada hovuz da var. Sonra bu tərəfdə hal-hazırda muzey kimi istifadə olunan imarət var. Demək ki, əvvəl bura 17-ci, 18-ci əsrdə Yevgeni Kraliçanın sarayı olmuşdur. Habsburg İmperiyasının Kraliçasının sarayı olmuşdur. Amma ondan sonra muzey kimi istifadə olunmuşdur və içəridə çox maraqlı eksponatlar var. Və ən çox görmək istədiyim yerlərdən biri də bu gün biletə gedib kəşf edəcəyik. Bilet demək 17 avrodur. Görək 17 avroya dəyər. Dostlar, demək hal-hazırda olduğum bu zal Avstriya tarixi üçün çox önəmli bir zaldır. Demək 1955-ci ildə Avstriya müstəqillik qazananda, yəni nazilərdən tam çıxanda müstəqillik aktı burada imzalandı. Yəni bu ona görə çox önəmli bir zal hesab olunur. Gələrkən buranı bir tək ziyarət edin, ikinci mərtəbədədir.
Demək dostlar, muzey turum başa çatdı. Təxminən bir 2 saatdan biraz çox çəkdi. Və onun da yarıdan çoxu ikinci mərtəbəyə sərf elədim. Demək nəyə görə? Orada Gustav Klimt'in sərgisi var idi. Buranın ən məşhur əsəri sayılan Zekis, yəni öpüş əsəri ona məxsusdur və o da ikinci mərtəbədədir. İkinci mərtəbədə çox möhtəşəm əsərlər var. Napolyon Bonapartın portretin burada olduğunu bilirdim, amma yadımdan çıxmışdı. Anidən qarşıma çıxanı çox maraqlı oldu. Doğrudan çox möhtəşəm bir müzeydi. Və bir də maraqlı bir qayda var. Məsələn, içəridə gəlir belə çanta ilə keçirsinizsə, çanta mütləq ya qardroba qoymalısınız, ya da ki, bu formada önünü taxmalısınız. Səbəbini bilmədim. Bəlkə sorsam deyərdilər, amma yəni bəlkə siz təxmin edə bilərsiniz, kommentlərdə yaza bilərsiniz, nə üçün ola bilər bu səbəbi. İndi saat təxminən 1-dir. İndi acından ölürəm, harasa yemək yeməyə gedirəm. Ruhumuzu qidalandırandan sonra indi mədəmizdə qidalandırdıq. Demək, burada təxminən qiymətlər günorta yeməkləri dəyişir. Məsələn, 10 avrodan başlayır, ən mitsizdir. Təxminən 15 avro tutdu məndə, Türkiyə restoranı idi. Və onu deyə bilərəm ki, maraqlı bir şey oldu ki, məsələn, orada bir çox yerlərdə kart qəbul edilmirlər, kəş qəbul edilirlər. Bu da maraqlı bir xüsusiyyətdir. Ümumiyyətlə, Avstriyada qiymətlər bir qədər bahadır, Macaristandan çox bahadır, Almaniyadan isə biraz bahadır. Hətta maraqlı bir fakt deyimizsə ki, məsələn, Almaniya ilə Avstriyanın sərhədində yaşayan kəndlərdə Avstriyada yaşayanlar öz alış-verişini gedib Almaniyadan edirlər, ucuz gəlsin deyə. Dostlar, Viyana'da getmək istədiyim ikinci mühüm bir yerə gəldik. Demək, bura Schönbrunn-dür. Schönbrunn sarayı Viyana mərkəzindən bir qədər kənarda yerləşir. Ona görə metro ilə gəldim. Demək, buranın tarix haqqında qısa onu deyim ki, 18-ci əsrdə salınmış bir yerdir və bura Avstriya krallarının ya iqamətgahı kimi sayılırdı. Yəni, onlar yayda bura gəlib dincəlirdilər, öz görüşmələrini falan burada keçirirdilər və bir də, məsələn, öz hobilərlə burada məşğul olurdu, məsələn, ovçuluqla falan məşğul olurdular və ərazisi çox böyükdür və yaşıllıqdır, hiss olunur ki, çox böyük, belə isə zövqlə salınmış bir yerdir, müxtəlif ağaclar var, labirint şəkilində yaşıllıqlar var, çox möhtəşəm bir yerdir və Habsburg İmperiyası dağılandan sonra Avstriya hökumətinin mülkiyyətinə keçir, bir müddət muzey olur, daha sonra yenə saray kimi istifadə olunur, hətta
1961-ci ildə o məşhur Kuba krizi ilə bağlı John Kennedy ilə Xruşov arasındakı görüşdə məhz bu sarayda keçirilmişdir. İçərisi çox maraqlıdır, sadəcə olaraq vaxt az olduğuna görə girə bilmədim. Nə vaxtsa gəlsəz içərisinə girə bilərsiniz, möhtəşəmdir içərisi də. İndi isə burada yaşıllıqda oturub havanın dadını çıxarıram. Bəli yoldaşlar, artıq vlogun sonlarına doğru gəlirik. Demək, vlogu başladığım yerə qayıtdım, mərkəzi stansiyaya və bir gün ərzində planlaşdırmışdım Viyana gəzintisini. Getmədiyim yerlərə getmək istədim, iki əsas yerə getdim və oranı sizə göstərməyə çalışdım. Bura kim gəlmişsiniz, ümid edirəm bəyənmişsiniz vlogu. Vlogu bəyənməyi, dostlarınızı paylaşmağı və kanala abunə olmağı unutmayın. Yeni səfərlərə deyək. Bu yolların yalan.